Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli körümeler. İstiklal kündülük haberlerini görüşülen kızın karşılığımız. Mən Erşid Nidikot. Tövende vatanımız Şarkı Türkistan ve Dünya kün tertibiyle alakadar mühim haberlerini huzurunla sunumuz. Kanıda kıtınlar ekranımızı bulsun. Xtay atalmış rezil güçlerini yoktuş hareketini kayda tekledi. Xtay yakınki yılların beri türlük bahanlar aslında Şarkı Türkistan halkıya irki hırgınçılık yürgüzüşüne davamlaştırılırken bulup, 15 iyul Ürümçi'de ütküzülgen məxsus yığında atılmış qara rəzil küşlərini yoxdeş, terrorluğa qarşı turuş namıdaki basturuş siyasetini yenə təkidləgən. Xitayının Şərqi Türkistandakı təşviqat orqanı Tangırta Torunun xəbərində bildirilicə, atılmış Uyğur Avtonom rayonluq qara rəzil küşlərini yoxdeş kürüşü rəhbərlik qrupsi 15 iyul məxsus yığın açqan bulub, yığında atılmış qara rəzil küşlərini yoxdeşini daimliq kürəş qatarıda çonqurlaşdırış təkidləngən. Atılmış Uyğur Avtonom rayonluq siyasi qanun komitetinin sekretari Çin Mingo yığında qara rəzil küşlərini yoxdışını terrorluğa qarşı turuş, muqimliqni qoğdaş bilən özara birləşdirib, nəzarət qılış, basturuş və məxsus tüzəşini küçəytib, 2024-cü ilə bexətər muqim bolğan siyasi mühit, cəmiyyət mühiti yaratış kerak deyib jar salğan. O yana nuqtliq sahələrini türkümgə bilib tüzüş, torğa çitişliq qara rəzil cinayətlərə zərbi beriş məxsus hərəkətini qanat yaydırıb, nuqtliq rayonlarını tüzütüş dərəcəsini üstürüş, nazarat qilishni çoğunqur qanat yaydırış degendek ibarələr bilən pərdazlanğan terror siyasetini təkidləgən. Xitay yaqınqı bir neçə yıl davamında izcil halda atılmış terrorluğa zərbi beriş, qara küşlərə zərbi beriş, əsəbilikni yoxdaş qatarlıq türlük bahanları bilən Şərqi Türkistan xalqını kən küləmdə tutqun qılıb bastırıb kəlgən bulub, bu xil namlar arqalıq irqi qırğınçılıq cinayetini yuşuruşqa, qanunlaşdırışqa urunmaqda. Gözetküçülər Xitayının Şərqi Türkistanda sayahat rayonlarını təsis qılış, Xitayğa yaqın Uyğurlarının Şərqi Türkistanğa kirişigə ruxsat qılış, çət elgə çıxırış qatarlıq namlar bilən xalqara cəmiyyətini aldaşqa tirişvatqanlıqını, türlük namları bilən Şərqi Türkistanda irqi qırğınçılıq siyasəti yürgüzvatqanlıqını, boxtım Xitayının yana atılmış qara rəzil küşlərini yoxdış qrupisinin zərbi beriş hərəkətini küçəytişini təkidləşinin, əməliyyətdə Şərqi Türkistan vəziyyətidəki ciddiçilik və qatdıq bisiminin tıxımı küçüydüqanlıqının derək verdiqanlıqını bildirişməkdə. Argentina Xitayının Uyğurlarını bastırış qılmışını təşürüşke buyruq düşürdü. Argentina Federativ Sot Məhkəməsi Xitayının Uyğurlarına qaratqan bastırış qılmışlarını təşürüşke buyruq düşürdü. Amerika Avazinin bu vaxtdaki xəbirdə qeyd qılınıcə, Argentina Federativ Cinayi İşlər Ali Sot Məhkəməsi 11 iyul Xitay əməldarlarının Uyğurlarına qaratqan irqi qırğınçılıq cinayetini təşürüş haqqıda buyruq düşürgən. London'da turuşluq Uyğur İnsan Haqları Advokatları Birləşməsinin etikcə, bu qarar ilgirə bu işini arxıbda saxlab qoyuş haqqıdaki qararını bikar qılğan bulub, Sotnan bu vaxtda təşürüş tərtibinə başlayışı adaletke tıxımı yıqıllaşqan bir qadam ikən. Amerika hükümeti ve başka birkaç devletin kanun çıkarış organları Xitay'ın Uyghurlara karatkan bastırış kılmışlarını irki kırgınçılık ve insaniyetke karşı cinayette bekitken idi. Tahminen 2 yıl ilgili Birleşken Devletler Teşkilatı İnsan Hakları Ali Komissarı İşkanesi Xitay'ın Uyghurlara karatkan bastırış hareketlerinin insaniyetke karşı cinayet buluşu mümkünlükü hakkında xulası dokulat elan kılgan idi. 2021 yılı London'da turuşluk Müstakil Xalq Sot Məhkəməsinin Uyğur Sot Kollegiyası Xitayının Uyğurlarına qaratqan bastırış qılmışlarına irqi qırğınçılıq deb hüküm çıxırğan idi. Ondan başqa Gollandiyadakı Xalqara Puhralar Soti 8 iyuldan 12 iyulğaça Gollandiyanın Den Haag şəhərində alayda Xitay Sot Məhkəməsi qurub, Xi Jinpingni irqi qırğınçılıq yürgüzüş və insaniyyətkə qarşı cinayet bilən ayıplagan idi və onunğa tutuş buyruğu çıxırğan idi. Xəbərdə qeyd qılınıcə, hazırgıca heç qanda dövlətinin rəsmi sot məhkəməsi Xitayının Uyğurlara qaratqan bastırış qılmışları toğrusudakı dəlil isbatlarını baxalab baxmağan. Xitay əməldarları izcil türdə bu əyibləşlərini qəti rəd qılıb, onu Amerika başçılığıdakı Xitayğa qarşı küşlər tərəfindən toqub çıxırılğanlıqını dava qıldı. Xitayının Tacikistanğa məxfi hərbi bazı qurğanlıqı yana otturuğa çıxdı. Süni hamra suratlarga asaslanganda Xitay Tacikistanga zor mablag salgandan keyinla harbiy mavjudligini kuchaytirish harakatini boshlagan. Sanoat xabarlari to'rining 13 iyul Süni hamra suratlarga asosan xabar qilishicha, Xitay Afg'onistonning bexatarlik tahdidi bahonasidan foydalanib Tacikistanga maxfiy harbiy baza qurishga boshlagan. Xitay 10 yildan buyon dunyoning eng chat yerlarining birida bu xil harbiy bazani qurayotgan bo'lib, Xitay 2016 yilda Tacikiston bilan bexatarlik kelishimi imzolagan. İgizliği 3000 metrga yetidigan tağlarga orilgan bu orunda küzütüş munarı ve her iki tarafının askerleri bar iken.
Xitay axborat vasitalarida ko'rsatilgani bo'yicha Xitay bilan Tojikiston birlikda muntazam o'rtaq harbiy manevrlar o'tkazmoqdikan. Navbatda har ikki taraf sobiq Sovet ittifoqining ilgirki qorovulxonasining kengaytirilgan bu bazining mavjudligini oshkora e'tirof qilmagan. Ammo sunniy hamrohdan tortilgan suratlar bazaga boradigan yo'llarni o'z ichiga olgan holda qurilishning izchil davom etishligini ko'rsatgan. Xitay butun chegaralarda harbiy mavjudligini kengaytirishga urinmoqda. Bulubmi Himalayadagi Hindiston zaminiga kirish uchun harakat qilgan. Xitay odatdagi iqtisodiy va bexatarlik sherigi bo'lgan Rossiya Ukrainaga tajovuz qilgan mazgilda Tojikiston bilan munosabatini kuchaytirgan bo'lib, Xitoyning qo'shni davlatlarimi Rossiyaga o'xshash bir qator ishlarni planlayotganligi haqida andisha qo'zg'algan. Xitay axborot vositalarining xabariga asoslanganda, 15-iyul Xitoyning Tojikistonda turishliq bosh elchixonasi Xitoyning Tojikiston Jumhuriyatida turishliq bosh elchixonasining bayonotini e'lon qilgan. Bayonotda Xitoy bilan Tojikiston Jumhuriyatining hamkorligi xavfsizlik qatorliq nurg'un sohalarni o'z ichiga olganligi, bu rayonda eg'ir xiris va tahdid mavjud ekanligini ko'zda tutib, ikki tarafning xalqaro va rayon tashkiloti supalarida zich hamkorlashib taqobil turganligi, ba'zi taratqular tarqatgan Xitoy Tojikiston zaminida harbiy baza qurdi degan xabarning asosi yo'q ekanligi, bu masalaning Xitoy Tojikiston suhbat kun tartibida mavjud emasligi da'vo qilingan. New York Vaqt gazetasida 2020-yilda oshkorlangan hujjatlarda ko'rsatilishicha, yaqinqi yillarda Xitoy yana Tojikistonning bexatar shahar planiga asosan dushanbada murakkab kuzatish tizimisi qurgan hamda Tojikistonni yangi qurollar bilan ta'minlagan. Xitoyning Tojikistonda turishliq bosh elchisi Yubin 2018-yilda muxbirlarning ziyoratini qabul qilib, Tojikistonga Afg'oniston ziyoratining ta'siriga uchrashiga taqobil turish va O'rta Osiyoga qarab mangan qurolliq kuchlarning oldin elishdagi muhim to'siq sifatida muomil qilganligini bildirgan. Xitoy elchisi Yubinning yuqorqi so'zlari Xitoyning Tojikistonda harbiy baza qurganligini e'tirof qilganligidan darak beradi ekan. Guterres G'azzada bexatar joy yo'q dedi. Birlashgan Davlatlar tashkiloti bosh kotibi Antonio Guterres G'azzadagi buzg'unchilikni tushunishga va qabul qilishga bo'lmaydi dedi. Antonio Guterres ekis hisobida G'azza to'g'riliq uchur ham baholab, G'azzaning hamma yeri yoshirin o'lim rayoni dedi. U G'azzadagi buzg'unchilik va to'qinishning darajasini tushunishga va qabul qilishga bo'lmaydiganligini ta'kidlab, G'azzada bexatar joy yo'q degan so'zini ham ilova qildi. U G'azzaning hamma yerining yoshirin o'lim rayoni ekanligini ta'kidlab, taraflarni siyosiy jasorat va arzusini namoyon qilib, kelishim hosil qilishga chaqirdi. Hurmatli ko'rilmalar, bugungi xabarimiz mushu yerda oyoqlashdi. Ko'rganingizga rahmat. Ertadagi programmada ko'rishguncha aman bo'lgaysizlar. Allohga emanat.